Devam edirik tamaşaçılar ve ümumiyyətlə yay mövsümüdür ve yay mövsümündə istər istəməz kimlərsə səyahətə çıxır ve bu anda da evlərimizi bağlayırıq açarını ve sakit qoyuruq. Ama burada bir sıra risklər yaranır ve elə həmin risklərdən biz hazırda studiyamızın qonağı ilə Azərbaycan Sığortaçılar Asosiasiyasının ekspert qrupunun üzvü Emil Ağbağırovla danışacaq. Benim əlim, xoş gördük, sabahınız xeyirli olsun. Xoş gəlmiş. Mən də həm sizə, həm də tamaşaçılara sabahınız xeyir olsun deyirəm. Bəli, elə çox gözəl qeyd etdiniz. Bugün mövsüm olaraq istirahat mövsümüdür. Və həm bunu nəzərə alıb, həm ümumiyyətlə həyat tərzimizə nəzər saldıqda əmlakımızı da qorumağa mənim qədər bir addım atmalıyıq. Və bunun üçün də ən gözəl addım elə məhz sığortadır ki, həm daşınmaz əmlakımızı, eyni zamanda içərisində olan daşınar əmlakımızı da sığorta edib, həm rahat istirahatə gedə bilərik, həm normal həyat tərzimizi davam edə bilərik. O baxımdan elə siz düz qeyd edirsiniz ki, bu gündə elə əsl məqamlardan biridir ki, bunu biz həyata keçirik. Bəs belə olan halda, baxın, daşınmaz əmlakımızı nə kimi sığortalana biləcək risklərdən qoruya bilərik? Bugün Azərbaycan Respublikasının icbari sığortalar haqqında qanununda artıq 2011-ci ildən bugünə qədər daşınmaz əmlakın icbari sığorta növü var və bildiyiniz kimi bu bir növ məcburi sayılır. Və bir illik müqavilə bağlanılır və müştəriyə, yəni sığortalıya artıq 25 min mənzillər üçün Bakı şəhərində təminat verilir. Təbii ki, daşınmaz əmlakın icbari sığorta növü dedikdə eyni zamanda qeyri-yaşayış obyektləri nəzərə alınır. Bunun artıq sığorta haqları tarif olaraq hesablanır, tarifə uyğun olaraq hesablanır və müəyyən olunur. Amma bugün mənzillərin icbari sığortası istər Bakı şəhəri, istər digər şəhər varanlarda standart olaraq bir sığorta haqqı müəyyən olunur. Məsələn, Bakı şəhərində 50 manat müştəri ödəməklə öz mənzilini 25 min manat dəyərində bir çox xüsusi risklərdən sığorta edir. Aha, yaxşı, bəs indi bizim tamaşaçılarımız var ki, onlar deyir ki, mən də indi yayda gedəcəm istirahətə və bilmirəm evimin başına, əmlakımın başına nə gələcək və sığortalanmaq istəyirəm. Burada sığorta bölgüsü necə gedir, hansı tariflər var, istəyirdik onu tamaşaçılarımıza deyəsiniz. Yəni, icbari sığortalar haqqında qanuna əsasən Bakı şəhərində olan istənilən mənzil 50 manat ödəməklə 25 min təminat verilir. Naxçıvan, Gəncə və Sumqayıtda 40 manat illik ödəməklə 20 min manat təminat verilir və digər şəhər və rayonlarımızda 30 manat illik ödəməklə 15 min manat təminat verilir. Və burada çox yaxşı və xüsusi risklər var ki, hansı ki biz o risklərlə rastlaşa bilərik. Düzdür, təbii ki, biz arzu edirik ki, heç bir hadisə olmasın, amma elə məhz bu mövsümü nəzərə alıb, istirahatimizi nəzərə alıb, elə mənzilimizi də düşünməliyik ki, bu zaman məsələn yanğındır, partlayışdır, zəlzələdir, su basmadır, fırtınadır, seldir, hətta oğurluq hadisəsi nəticəsində mənzilimizə dəyənməyən bir ziyanlar var. Yəni bunu da hətta sığorta qarşılayır. Hətta bu halda da. Və bildiyimiz qədər, yəni bugün ölkəmizdə daşınmaz əmlakın sığortası icbaridir, yəni məcburi hesab olunur. Bəli, doğrudur, tamamilə doğrudur. Əslində bir növ məcburi sayılır və qanunvericilik müəyyən bir cərmələr də var. Və ümumiyyətlə bu sığorta bir ilə əhatə edir. Düz deməz. Bir ilə əhatə edir və əgər bu bir il ərzində sığortalı, deməli sığortalı daşınmaz əmlakının bir yox, bir neçə dəfə risklə üzləşsə, bəs o zaman necə olur? Əslində, yaxşı bir məqama toxunursunuz. Bugün biz düşünə bilərik ki, bir il ərzində sığortanı əldə etdik və 25 min təminat alırıq və yeganə sığorta növlərindən biridir ki, bu təminat bir il müqavilə daha doğrusu şəhərdəmi bir il bitənə qədər hər gün üçün verilən və yaranan bir təminatdır. Yəni 25 min tutaq ki, mən bugün hər hansı bir yanğın hadisəsi baş verdi, evimə tutaq ki, bir 10 min manat zərər dəydim. Və 3 ay sonra tutaq ki, təbii fəlakət oldu, partlayış oldu, su basma oldu və s. Tutaq ki, 20 min manat zərər dəydim. Yəni hər bir halda 25 min gündəlik verilən, bərpa olunan bir təminatdır və bir il ərzində qüvvədə olan bir məbləğdir. Amma baxın, bugün reallıq budur ki, əmlak bazarında qiymət müxtəlifliyi var və əgər mənim evimdə hansısa bir ziyan dəyir və bu 25 min manatdan daha yüksəkdir, yəni əşyaları uğurlar və yaxud da ki, yanğın olur, bütün ev əldən gedir, bu 25 min manatdan daha yüksəkdir. Burada hansı tədbirlər görməlidir vətəndaş ki, bax, buna qarşı da hazırlıqlı olsun? Sizinlə tam razıyam, bugün Bakı şəhərində mənzillərin qiyməti təbii ki, 25 mindən artıqdır. Və yaxud da ki, tutaq ki, biz istəyə bilərik 25 min yox, daha artıq məbləğdə evimizi sığorta edək. Bunun üçün icbari sığortanı mütləq əldə etməliyik qanun əsasən. Bu ilk mərhələ. İlk mərhələmizdir və tutaq ki, məsələn, evimin qiyməti 100 min manatdır və mən 100 min tutaq ki, təminat əldə etmək istəyirəm. Belə olan halda ilk olaraq birinci mərhələ icbari sığortanı əldə edirəm və 25 min təminat əldə etmiş olacam. Və yerdə qalan tutaq ki, 75 min isə könüllü sığorta növü üzrə
əldə edib və tam 100 min manat il ərzində təminat əldə edib. O könüllü dediyiniz sığortada da yenə əlavə ödəniş nə qədər olur təqribən? Təxminən mən sizə deyim 200 manat, təxminən 200-220 manat ətrafında bir ödəniş etməklə əlavə 75 minə təminat edir. Yəni bir sözlə, illi 200 manat verməklə 100 min manat civarında 250 manat, 200-250 manat, 100 min manat civarında da təmin eləmiş olur. Baxın, burada maraqlısı odur ki, bu icbari sığortadır və ümumiyyətlə bugün maraq nə qədərdir? Əslində, bu sahədə, belə deyək də, düzdür, 2011-ci ildən bugünə qədər icbari sığortanı verib və cərimələr də var, tutaq ki, 30 manat fiziki şəxslər, 80 manat vəzifəli şəxslər, 200 manat hüquqi şəxslər, cərimələr mövcuddur. Sadəcə, biraz belə deyək də, buna hələ ki, tam əhali olaraq deyim, ümumiyyətlə müştərilər olaraq deyim, hələ ki, tam olaraq əmlak bazarında bu maksimum qədər formalaşmıyor. Sadəcə müəyyən bir səbəblər var, təbii ki, belə deyək ki, nəzarət edən orqan müəyyən olunarsa və nəzarət edən orqan hal-hazırda onu düzdür, hər an nəzarət edə bilərlər. Bax, siz deyirsiniz ki, burada, yəni, belə deyək də, əgər siz icbari sığortadan keçmirsinizsə, onda müəyyən məbləğdə cərimə oluna bilərsiniz. Bəs bu cərimələr kim tərəfindən tətbiq olunur? Müəyyən bir dövlət orqanları tərəfindən həyata keçiriləcək təbii ki və hər an, yəni biz bugün deyə bilər ki, bizə nəzarət edən orqan ta ki, hələ ki, mənzili gəlib yoxlanmıyor, bu ayrı icbarisi var və yaxud da yoxdur, amma hər an bu baş verə bilər. Çünki qanunla icbari sığorta növüdür və cərimələr olduğu üçün istənilən vaxt nəzarət edən orqan gəlib bizim mənzillərimizi yoxlaya bilər. Və bu baxımdan biz mənzilimizi icbari sığorta etdirməyimiz vacibdir. Düzdür, qanunla mütləqdir, etməliyik bu birinci növədə. Amma öz təminatımız üçün gələcəkdə baş verə biləcək, məsələn, bugünkü günlərdə tətilə gedirik, ümumiyyətlə işə gedirik və yaxud da evdə olmuruq, yaxud da evdə oluruq, hər an bir risklərlə üzləşə bilərik. Çünki su basma hallarına daha çox rast gəlirik, qonşulardan su axır evlərə və yaxud da ki, yanğın hadisələridir, tək ki, regionlar üçün təbii fəlakətlər daha xarakterikdir. Belə olan halda mənzillərimizin icbari sığorta növünü əldə etsək, təbii ki, icbari olduğu üçün yox, sırf öz təminatımız üçün əldə etsək və bu bizim üçün daha önəmlidir. Və bir məsələni də burada qeyd etmək istəyirəm, daşınmaz əmlakın icbari sığorta növü dedikdə, yalnız ikilinin özünə təminat verilir. Yəni, içərisindəki əşyalara təminat verilmir icbari ilə. Onu biz yalnız könüllü sığorta növündən əldə edib, içərisindəki daşınar əmlakımızda sığorta edə bilərik. Təşəkkürümüzü bildiririk sizə ətraflı məlumatımız üçün və əminik ki, bizim tamaşaçılarımız da bundan sonra bu məsələyə xüsusi diqqət yetirər.